Bakının Xətai rayonunda ağır yol nəqliyyat hadisəsi qeydə alınıb. Qəza Yusuf Səfərov küçəsində baş verib. Belə ki, Mercedes Maybach markalı avtomobilin sürücüsü yüksək sürətlə hərəkətdə olarkən işıqforun qırmızı işığında dayanan Leap Motors C11 markalı maşına çırpılıb. Zərbənin təsirindən Maybach deformasiyaya uğrayıb. Leap Motors-da olan sərnişin xanım xəsarət alıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb ediliblər. Hazırda faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Mercedes Maybach markalı avtomobilin bazar qiyməti minimum 500 000 manatdır.